Çox dəyərli və hörmətli böyük qardaşımız, gözəl insan, vətənpərvər, xeyirxah. Çox dəyərli bir insanı gördük. Sizinlə tanış edəcəm əziz izləyicilərimiz. Bax gördüyünüz bu gözəlliyin şəhidlərimizin xatirəsinin əbədləşdirilməsi üçün zəhmət çəkən bu ağsaqqaldır. 18 yaşlı şəhidimiz Bayramov Səttamın atası Bayramov Ələddin. Allah səbr versin cəmi şəhid valideynlərinə. Allah ömür versin yerdə qalanlarına. Allah ömür versin Ali Baş Komandanımıza ki, bizi fəxarəti bizə yaşatdı. Və bu əsgərlərimiz prezidentimizin əsgəri olaraq tarix yazdılar. Bizim, belə deyim də, bizim 3000 şəhid balamız var. Bu onların xatirəsi nədir hamısı? Bunun özü də Heydər Əli fondundan ayrılmış vəsait idi, onu qoyduq bura. Şəhid ailəsi olaraq bunların hamısını özümüz görmüşük və mən də bunu bizlər bir ömür Qarabağ acısı ilə yaşamağı deyil, bir gün vətən uğrunda canımızdan keçib bir tarix boyu sizlərin xatirəsində qalmağı seçdik. Şəhid Bayramov Səttamın var olsun Ali Baş Komandanımız İlham Əliyev cənabları ki, mənfur düşmənə müharibə elan edərək dünyaya səs salacaq 44 günlük şanlı qalibiyyəti Azərbaycan tarixinə qızıl hərflərlə həkk etdi. Nə mutlu ki, bizlərə də bu tarixin bir səhifəsini qanımızla yazaraq şəhidlik zirvəsinə ucalmağı nəsib eylədi uca Allahım. Bu sizin təşəbbüsünüzdür? Bəli, bu həm təşəbbüs, təxəyyüldür. Burada 11 qərənfildir gördüyünüz kimi, belə görə bilərsiniz. 5-i subaydır. Bunların hamısı yaşaya-yaşaya bunların hamısını eləmişəm. Yəni bu kitabdır, tarixdir, bunu heç ayrıca hamısı bunlar üçün düşünülür. Vətən anamız əvəzidir. Hər qarış torpağısa Allah əmanəti. Bizlər də canımızı bu torpaqlar uğrunda fəda etdik ki, cəm analar ağlamasın. Sən də ağlama ana, əskərin ruhudur. Bu bir zirvədir, bunun da hamısının özünün bir anımı var. Bu bir zirvədir. İslamın rəmzidir, aypara. Bayraq bunların kəfəni əvəzidir. Çünki onlar bayrağa bükülmür. Kəfənə bükülmür, bayrağa bükülür. O qırmızı gül də bunların qanının rəmzidir. Yəni bunların hamısının... Bunun hamısını siz təşkil edin. Bu təxəyyülümdür, yəni belə bir şey açıqlama verin, belə. Bunları yaşamaq lazımdır. Çünki oğlumun axtarışında mən çox oldum zamanında. Və o əsgərlərlə, zabit heyəti ilə onlardan bir yerdə oldu və ölkəmizin hansı bugünkü gün fəxarəti yaşadığı da yəni hamıya bəllidir. Bu, bütöv Azərbaycan deməkdir. Əgər Zəngəzur zəhlizinin aşılmağı Azərbaycanın bütövlüyü deməkdir. Bu, tarixi yazacaq yeganə bir sərkərdə olubdur. O da İlham Əliyev cənabları və bu balalarımız da 11 balamız. Bunlar da Prezidentimin əsgəri olub şəhidlik zirvəsində. Hamısı onlardan ötəri düşür. Dövlət bayrağıdır, bu Türkiyənin, bəli. Bu da gördüyümüzü heç yerdə görə bilməsin. Bunların hamısını əlimlə uzatmışam. İstər o cənnət qapısı qoymuşam onlardan. Hələ tamamlanmayıbdır, ortada kümlə şəkil olur. Bunlar üçündür, hamısı. Hər bir şeyi də əlimlə eləmişəm. Yəni, burada istər küçə şeyindən tutmuş, ta ki, bunlar üçün nə eləsən azdır, bunları yaşatmaq lazımdır. Mən bir şəhid valideyni olaraq, cəmi şəhid valideynlərin baş qarşısında baş əyirəm. Onlara səbr diləyirəm. Ali Baş Komandanımızda uzun ömür can sağlığı. Allah o sərkərdəni və dövlətin, bu dövlətçiliyin üstündən əsir eləməsin. Sağ olun, var olun. Thank you.
Şehit Bayramov Saddam'ın anasıyım. Bayramov'um Arna. Onun kadar çetindi demek. Devrim Remire'yim çatıyor. Askerlikten katılmıştı dövüşte. Askerlik, askeridir. Çağırışçı askeridir. Neçə ay getmişdi? 8 ay. 8 ay askeridir. En önde asker oldu. Danışı bir yerdin kadın. Hə, danışırdı. Ne deyirdi? Danışan sənə deyir. Heç nə, heç yaxşıyam. Məndən narahat olmayın. Hər şey yaxşıdır. Heç narahat eləmək istəməzdi valideynlərin ki, ya atasını, ya məni. Döyüşdə olduğunu da demək. Bildirmədi bizə. Hansı diqamətdə şəhər? Skoşandı. Qarşınızda baş əyirəm. Allah sizə səbir versin. Bütün şəhidlərə rəhmət. Beşli el günün anası. Biz uzadın danış. Ben beşli el günün anasıyım. Oğlum maha gitmişti. 15 günün mahası oldu. Birinci Füzuli zonasında sinesinden snaperine yaralandı. Geldi. 20 gün yattı, bir de gitti. Bir de gitti. Su qovşanında dedi ana, mən su qovşana aparıblar. Uşaqların sayını düzəltməyə, həm də burada yaralılar bura yığıblar. Bizə deməyib. Oradan gedib də daş altıya 1052-nin uşaqları ilə qalxıb. Nəsə gün döyüşlərdə iştirak edədi? Belə axırıncı günləcən. Özünün sorağı. Tam sonra kimi? Sona kimi. Düz şüyəcən. Daş altının axırıncı günü, noyabrın 8-də. Mənim oğlum şəhid olub 9-u qələbə çaldı. 2 gün qalaq belə yaralanıb. 3 dəfə yaralanıb. Birinci snaperlə ürəklə, ikinci səfər baldır nahiyəsindən qəlb aparıb, üçüncü səfər budun həmi və damarın qırıb, həm də lülə sümüyün qırıb. 2 gün qalaq mənə balam qalıb orada. Kömək olmayıb, bilmirəm. Yardım olmayıb, bilmirəm. Hesab alam. Subay idi, yoxsa evi? Subay idi, 25 yaşında idi. Ma qız göstərdi ki, nana, bu qızı alarsan ma. Gedim, qaydım al. Amma qaytmadı. İstədiyi var imiş, ha? İstədiyi var idi. Həm də çox, çox anıya, atıya, bacıya, qardaşa, canı yanar uşaq idi. Onun gedəndərləri qabar idi, qabar idi. Ev tikdi, evin üstünü vurdu. Dedi ana, gedim içində düzəldi, səni yığacam içində. İçin özünün pulu ilə yığıldı. İçində oturamam, oturmamasam onunla yaxşıdır. Baladan ayrı mən heç yaşayabilirim. Qarşınızda baş əyirəm, müqəddəs ana. Cənnətin anaları siz şəhidimiz, yəni şəhid oldusa elin oğludur. 18 yaşlı övladım Səddamın döyüş yolundan belə danışım. Bunu deyə bilərəm ki,
O şəhid olduqdan sonra da şəhid olub. Yəni iki snayper gülləsi alıb, onun önündəki erməni əsgərləri hətta ona qayıdıb güllə ata bilməyibdi. Yəni bir snayper alnından aldığına baxmayaraq, başından aldığına, güllə yarasına baxmayaraq, silahına sarılıb, RKP planı yox idi. Bir də qalxıb sözüm adəndə dedim ki, o mənim övladımdır demək. İkinci snayper, onun önündəki ermənilər orada yazır ki, göstərişdir, yazır ki, təqdimatda başından aldığı güllə yarasına baxmayaraq bir neçə erməni əsgərinin, yəni dığaları məhv edib, amma orada 30-a dək dığa olubdur. Onlar hətta qayıdıb buna, o snayper güllə salandan sonra qayıdıb buna güllə də ata bilməyiblər, qaçıblar. Bu, Azərbaycan ordusunun mərdliyi, bu Azərbaycan oğlunun ürəyi deməkdir, qeyrəti deməkdir. Bunlar hamısı özündə qəhrəman olublar, o cümlədən də mənim oğlum. İkinci snayper gülləsi onun sinəsindən dəyibdir və dəydikdən sonra dığaların, o, şərəfsizlərin o tülkü yuvasında olduğunu deyib ki, yanıb puskudaydılar da, alay getməli. Bəli, son sözündə komandir, tülkülər şaqqal yuvasındadır, o sözü deyib. Şəhid olub, şəhadətə yüksəlir. Yəni şəhid olduqdan sonra da ikinci kərə o şəhid olubdu. Kömək edirik. Ruhu qarşısında baş əyirik. Allah sənə səbir dözüm versin. Allah sənin kimi qəhrəman atanın da belə oğlu olmalıdır. Elin oğludur, elin. Bu elin oğludur və bu elin evladının hamısı o cürdür. Allah yenə prezidentimizə ömür versin. Şükür ki, bu xəxarəti biz yaşadık. Bugün qalib Azərbaycandır deyə bildik. Bunların qanı baxasına, prezidentimizin, Ali Baş Komandanımızın səyi nəticəsində bugün də mənim prezidentim işğaldan azad olmuş ərazilərdə tarix yazın. Prezident aparatında oturmur, işğaldan azad olmuş ərazilərdə tarix yazır. Erməni valdanızı məruz qalmış tarixi abidələrimizi dünya ictimaiyyətinə göstərir və onların necə mənfur şərəfsiz bir insan olduqlarım, cəmiyyət olduqlarım göstərir dünyaya. Yenə də Allah cəmi şəhid valideynlərinin səbri versin, qazi balalarımıza ömür versin, can sağlığı əsker balalarımıza da ömür versin, əsker zabit heyətimizə. Onlar bizim fəxrimizdir. Mən Əliyev Arif Abbasoğlu, şəhid Əliyev Turanın atasıyam. Allah cəm şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfaət diləyirəm. Ordumuzda iştirak edən yoldaşlara hamısına təşəkkür edirəm. Allah canlarını sağ eləsin. Belə də gəl, şəhidlər haqqında deməli sözlər çoxdur, mən qəhərlərdən deyə bilmirəm. Nə deyim, Allah hamısına rəhmət eləsin. Bunlar bizim vətənimizin yolunda getdilər, canlarını fəda verdilər. Bu yol onlar üçün şərəfli yoldur. Oğul düşman çəpəridir. Bəli, bunlar da düşmanın sədəfinə düşkəldilər. Allah cəmi Azərbaycanımızın birliyin əbədi eləsin, bayrağımızı uca zirvələrdə dalğalandırsın. Yenə də prezidentimizə minnətdaram, çox əziyyət çəkdi, zəhmət çəkdi ki, bu iş diş yolun olsun, o da alınmadı. Başqa çıxış yolumuz yox idi. Bizim yolumuz torpaqlarımızı azad eləmək üçün ancaq bu idi. Əliyev, Şəlalə Turalın, şəhid Turalın anasıyam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid anaları başını dik tutdun. Mən oğlumla fəxr eləyirəm. Allah, mən şəhidlərim təhər.